İyunun 4-ü Gəncə artıq Sürət Hüseynovun əlində idi. Üstəgəl Bakıdan gedən hökumət nümayəndələri girov götürülmüşdü. Dövlət Təhlükəsizlik Nazirinin müavini Sülhəddin Əkbər, Kənd Təsərrüfatı Naziri Tofiq Hüseynov, Milli Qvardiyanın komandiri Əzizağa Süleymanov və onlarla başqaları. İyunun 4-ü Gəncə od tutub yanırdı. Maraqlıdır ki, həmin gün paytaxt Bakıda da qəfildən Ali Sovetin binası yanmağa başlamışdı. Yanğın saat 18 radələrində 13-cü mərtəbədə stenografiya şöbəsindən başlamışdı. Hər halda nə cür yanğın idisə, qısa zamanda 13-cü mərtəbə bütövlüklə, 12-ci mərtəbənin isə yarısı yanıb sıradan çıxmışdı. Bundan əlavə 14-cü mərtəbədə yerləşən kino zalına da, 10-cu, 11-ci mərtəbələrə də xeyli ziyan dəymişdi. Bu haqda ayın 5-i çıxan qəzetlərə Ali Sovetin işlər müdiri Ramiz Yunusov məlumat vermiş və bildirmişdi ki, yanğının nədən baş verdiyi istintaq araşdırmalarından sonra bəlli olacaq. Axundov adına kitabxanda qəzetləri bir-bir gözdən keçirirəm. Sonrakı günlərdə artıq qəzetlərin bir mövzusu var. 4 iyun qiyamı Gəncədə baş verən yanğın Ali Sovetdəki yanğını yaddan çıxarıb. Bəli, həmin gün Gəncədə sözün əsl mənasında dərəbəylik idi. Hökumət qüvvələri qiyamçılarla bacara bilmirdilər. 4 iyunda prezidentin əmri ilə Gəncəyə izam edildim. Biz ora çatana qədər Daxili İşlər Nazirinin müavini Qabil Məmmədovu Surətin adamları tutmuşdular. Mərhum komandanımız Tahir Məmmədov rabitə vasitəsilə mənə bildirdi ki, MT-nin binasında Surətin adamlarının mühasirəsindədirlər. Onları təcili xilas edək. Binanı mühasirədən çıxarıb içəri daxil olanda gördüyüm mənzərə məni şoka saldı. Bizim və MT-nin xüsusi təyinatlı dəstələri boyunlarını büküb pilləkənlərdə oturmuşdular. Qvardiyaçılara tez çölə çıxıb binanın ətrafında mövqe tutmağı əmr etdim. Milli Təhlükəsizlik Nazirinin müavini Sülhəddin Əkbər isə üstümə qışqıraraq, siz ardan gəlib çıxdınız dedi. Ona, sizi Surətin mühasirəsindən çıxarmağa gəlmişik cavabını verdim. O mənə, nə mühasirə, mən burada danışıq aparıram, siz hücum edirsiniz, qardaş qan tökmək istəyirsiniz dedi. Və Məmmədova, bunları çıxart buradan, mənə mane olurlar, söylədi. Sülhəddin Əkbər isə 4 iyun qiyamını belə xatırlayır. Danışıqları Sürət Hüseynovun adamları ilə Podpolkovnik Həmzəyev və Zobik ləqəbli Ruslanla aparırdıq. Məqsəd bu idi ki, hadisələrə təsir eləsinlər və qan tökülməsin. Çünki artıq qiyamçılar dövlət idarələrinə hücuma başlamışdılar. Bir qrad qurğusu və bir tank da bizim danışıqlar apardığımız MT-nin şəhər şöbəsinə doğru gətirildi və tələb elədilər ki, təslim olaq. Əks halda binanı vuracaqlar. Bəs qiyamçılar bu cürəti hardan almışdılar? Kim idi onlara belə dəstək verən? Sualın cavabını 1992-1993-cü illərdə Azərbaycanın prezidenti olmuş Əbülfəz Elçibəy belə vermişdi. Moskva bu işə çox ciddi yanaşırdı. Milyonlar tökmüşdü bu işə. Sürət Hüseynova pul verirdi ki, apar əsgərlərinə payla. Bir dəfəyə 1 milyon pul göndərmişdi, mən bilirdim. Bəs Sürət Hüseynov niyə Gəncədə bəyanatlar verirdi ki, çörək pulsuz olacaq və s. Əlaltılar da hərbi hissələrdə təbliğat aparırdılar ki, görürsən, Sürət sizə pul verir, amma Əbülfəz vermir. Bu, Rusiyanın təxribatı idi. Rusiya əlində oynadırdı bu adamları. Sürət Hüseynovu, Rəhim Qaziyevi, Əlikram Hümbətovu və bir çoxlarını. Arxasında da məşhur Alfa qrupu dayanmışdı bu işin. Maraqlıdır ki, Gəncə qiyamının müəllifi Sürət Hüseynovun Valeri Vitaliyeviç Şirbakla əla münasibətləri vardı. Bu münasibətlər hətta Şirbakı Surətin qaynatası kimi qələmə verəcək qədər səmimi idi. Kim idi Valeri Şirbak? Öz təbirincə desək, Azərbaycana mayor kimi gəlib, general-mayor kimi gedən adam. Gəncədə yerləşən 104-cü desant diviziyasının keçmiş komandiri. Onun Azərbaycanla əlaqələri 1993-cü ildən sonra tamamilə kəsildi. Rus qoşunlarının Azərbaycandan bir dəfəlik çıxarılmasından sonra. Bəli, mayın 25-də Rus qoşunları Azərbaycanı tərk etdi. İyunun 4-də isə Gəncədə qiyam başladı. Tarix necə də təkrar olunur, deyilmi? Gəncə qiyamı necə də 1918-ci ildəki Gəncə üsyanını xatırladır. O zaman müstəqil dövlətimizi devirən bolşeviklərə, bolşevik Rusiyasına qarşı idi bu üsyan. 1993-cü ildə Rusiya yenə də iş başındaydı, yenə də hədəf müstəqil Azərbaycan idi. Bu dəfə sadəcə bir amili nəzərə almamışdılar, Heydər Əliyev amilini.